Əksər sürücülər avtomobillərin görünüşünü dəyişmək məqsədi ilə bir sıra dəyişikliklər edirlər. Əsasən, banın müxtəlif yerlərində rəng dəyişikliyi, bamperlər, avtomobilin arxasına düzüfor deyilən avadanlıq quraşdırırlar. Xüsusən də köhnə model avtomobilləri restyle formada yığaraq görünüşünü yeniləyirlər. Bəs bu dəyişikliklərə görə təkrar qeydiyyata ehtiyac varmı? Avtosferas xəbər verir ki, hər edilən dəyişikliyə görə qeydiyyat əməliyyatı aparılmasına ehtiyac və tələb yoxdur. Yol hərəkəti haqqında qanunun 28-ci maddəsində qeyd olunan dəyişikliklər edildikdə, o zaman avtomobil təkrar qeydiyyata alınmalıdır. Yəni qeydiyyat hərəkətləri yalnız reyestrə düşən məlumatlar dəyişdirildikdə aparılmalıdır. Reyestrdə və qeydiyyat şəhadətnaməsində əsasən yuxarıda sadalanan banın mühərrikin, şasinin nömrəsi, avtomobilin rəngi, qeydiyyat nişanları, avtomobilin tipi, mühərrik həcmi qeyd edilir. Bu dəyişikliklər istisna olunmaqla digər dəyişikliklərə görə avtomobilin qeydiyyata aparılmasına ehtiyac qalmır. Çünki bu cür dəyişikliklər reyestrə daxil edilən məlumatlar siyahısında deyil. Nərmin Əkbər, Avtosferas.